Dekabrın ikisində tarif şurasının qərarı ilə Azərbaycanda benzin qiymətləri bahalaşıb. Məsələn, ayı 95 yanacağının litrinə təxminən 60 sent ödəmək lazım gəlirsə, indi 80 sent ödəmək lazım gələcək. Benzin qiymətləri 30% bahalaşıb. Bizim planımızı aşağı salmasalar sərf eləməyəcək işləmək. Ona görə ki, 15 manat artıq verməliyik də yanacağı. 15 manat az puldur, bizə də qalan 20-25 manat qalır. 10 manatı kim işləyər ki? Mən şəxsən işləməyəcəm. Bugün axırıncı günüm. Adil Əmirov 25 saylı marşrutun sürücüsüdür. O düşünür ki, benzinin qiymətinin artması digər qiymətləri də təsir edəcək. Bu, sakinlərdə digər qiymətlərin qalxacağı xofunu yaradıb. Mənə elə gəlir ki, müştəri zəifləyəcək. Hətta biraz artıq pulları qalırdısa, onu taksidan istifadə edirdilər. Mənə elə gəlir ki, taksidan istifadə etməyəcəklər. O qalxma ilə bağlı. Bizim alverimizə hətta təsir edir. Necə var indi qarşılığı yox da? Yəni artıq söz desək güya nə olacaq? Başqa söz desək nə olacaq? Şu qalxıb da həmən şey yox olub. Yəni taksiyə minən sərnişin minməyəcək. Çünki baha olduğuna görə. Baha olduğuna deyəndə ki, baha aparmırıq. Yəni ki, qiymətin qalxmasına görə. Mənim fikrimcə biraz da qalxsa yaxşı olur. Bəlkə probkalar azalar. Bu məsələ cəmiyyət arasında bir mənalı qarşılanmadı. Sosial şəbəkələrdə benzin qiymətinin artımı müzakirələrin əsas mövzusu oldu. Siyasətçilər, ekspertlər məsələyə biganə qalmadı. Müsavat Partiyasının başqanı İsa Qəmbər Facebook səhifəsində bu artıma etiraz olaraq dinc aksiyalara başlamağı təklif etdi. Qiymət azalması yanvar ayının birindən qüvvəyədir. Qiymət artımı dekabr ayının. Benzin qiymətinin artması Milli Məclisin plenar iclasında da müzakirəyə çıxarıldı. Heç xəbər eşitməmişəm onu. Mənə indi şok edirəm. Xəbərsizdir. Büdcəni analizlərində baxdıq ki, büdcənin gəlir hissəsində də müəyyən gərginliklər var. Yəni büdcənin gəlir hissəsini doldurmaq üçün onlar da qiymət artımını biz gözləyirik. Gözlənilən idi, amma daha bu səviyyədə yoxdur. Yəni yanacağın qiymətinin təxminən 27-30% artırılması biz gözləmirdik. Biz ağrısı deyildi, bir 10% artırılır. Ölkədə qiymətlərin birdən-birə bu qədər təqribən 30%-dən də artıq qaldırılması bu əhalinin yoxsul təbəqəsini xüsusilə ciddi şəkildə vuracaq. Bunların sosial durumunu biraz daha ağırlaşdıracaq. Hesab edirəm ki, az təminatlı əhali kateqoriyası üçün görülən işləri, tədbirləri reallaşdırılmamış bu yöndə addımın atılması təbii ki, müəyyən suallar yaradır. Çox zərbə alan təbəqələrdən biri fermerlər olacaq, kəsfat. Çünki bilirsiniz ki, benzinlə yanaşı dizel yanacağın da qiyməti artıb. Dizel yanacağı da kəndçilərin əsas istehlak elədiyi yanacaq. Bağlaşma olacağını iqtisadçılar hələ gələn ilin büdcəsi müzakirə çıxarılanda proqnozlaşdırır. 2014-cü ilin büdcəsində yaranan 2 milyard manatlıq kəsirin məhz belə artımla kompensasiya ediləcəyini deyirdilər. İqtisadçılar benzinin qiymətinin 30% qaldırılmasının heç bir iqtisadi əsasına olmadığını deyir. İqtisadçı ekspert Rövşən Ağayev deyir ki, müstəqil qiymətləndirmələr 1 litr benzinin maya dəyərinin satışdakından ən azı 2 dəfə ucuz başa gəldiyini üzə çıxarıb. Bu artımlardan kim nə qədər qazanacaq? Zərəri nə, faydası nə olacaq? İki halda situasiyada hökumət büdcə bundan bir qədər büdcə qazanacaq. Yəni o büdcənin itkilərinin, o xərclərinin artımını nəzərə almasaq, vergi şəklində büdcə qazanacaq. Amma məsələ burasındadır ki, təkcə büdcə aksizlər hesabına qazanmayacaqdır. Büdcə dövriyyə vergisi olan ƏDV hesabına da qazanacaqdır. Çünki dövriyyənin qiymətlərinin artması əlavə dəyər vergisinin artmasının səbəbi olacaq. Və ən, belə deyək ki, diqqət çəkən məqam odur ki, yanacağın qiymətinin artması ümumiyyətlə iqtisadiyyatda inflyasiyaya təkan verəcəkdir. Amma itirən bütövlükdə vətəndaşlar olacaqdır. Vətəndaşın burada qazanacağı bu ola bilər ki, dövlət, belə deyək, yanacağın enerji məhsullarının qiymətinin şərt olaraq deyirəm, 1 manat artması müqabilində vətəndaşın gəlirlərini 2 manat artırır. Və vətəndaşı bir növ inflyasiyanın təsirindən, qiymət artımının təsirindən qoruyur. Ekspert inflyasiyanın gündəlik tələbat mallarının, nəqliyyatın da qiymətinin 2014-cü ildə artacağını istisna etmir. Rövşən Ağayevin sözlərinə görə iqtisadi təhlillər təbii qazın, suyun, elektrik enerjisinin də qiymətinin qalxacağını göstərir.